Bismillahirrahmanirrahim. Ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ve sellem. Tesliman kethiran ile yevmiddin emma ba'd. İlk önce her birinizi Allah'ın salamına salam diyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Allah Azze ve Celle'ye hem dediği ki bizi Ramazan ayına yetiştirip, hakikaten de Ramazan'a yetişmek, bu ayda ibadet etmek, hakikaten de her bir Müslümanın yani arzusu olmalıdır. Bildiğimiz kimi əziz qardaşlar, Allah Azze ve Celle bu mövsümləri təyin edib ki, bizlər Allaha itaat edək. Bizlər Allaha unudarkən ona qayıdaq. Allah Azze ve Celle bizi belə mövsümlərlə qafillikdən oyadır. Yəni bizi Allah Azze ve Celle bu aylarda gözümüzü açır. Allah Azze ve Celle bu ayda daha da yaxınlaşırıq. Və Ramazan ayı, qardaşlar, çağırış aylarıdır. Yəni, Ramazan ayı çağırış ayıdır. Baxın, qardaşlar, Ramazan ayı rəhmətə çağırır. Ramazan ayında rəhmət nazil olunur. Və bizlərin Ramazana yetişməyi Allah Azza və Cəllənin bizə olan rəhmətidir. Allah Azza və Cəllə bizə rəhm edib ki, bizi Ramazana yetişdirib. Yəni, Ramazan ayı rəhmət ayıdır. Həmçində, qardaşlar, Ramazan ayı bizi məxfiyyətə çağırır. Bizi bağışlanmağa çağırır. Həmçinin Ramazan ayı bizi tövbəyə çağırır. Yəni, tövbə etməyə çağırır. Həmçinin, əziz qardaşlar, Ramazan ayı çağırır ki, məndə elə bir gün vardır ki, 1000 aydan xeyirlidir. Həmçinin Ramazan ayı şəfaətə çağırır. Ramazan ayının kim orucunu tutarsa, qiyamət günü oruc ona şəfaətçi olacaqdır. Həmçinin Ramazan günahların kəffarı olunmasına çağırır. Və bilirsiniz, Peyğəmbər sallallahu aleyhi və sələm buyurub ki, bir Ramazanla digər Ramazana olan günahlar kəffarədir. Yəni, növbəti Ramazan əvvəlki Ramazana kəffarədir. Həmçinin Ramazan cəhənnəm odundan qurtulmağa çağırır. Və buyurur ki, gəlin oruç tutun, cəhənnəm odundan qurtulasınız. Həmçinin Ramazan ayı çağırır ki, Ramazanda 8 qapı açılır. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Ramazanda cənnətin qapıları açılır. Ramazan ayı bizi çağırır ki, Ramazanda cənnətin qapıları açılır. Ramazan ayı çağırır ki, bizi 7 qat səmanın qapıları açılır. Həmçinin, əziz qardaşlar, Ramazanda şeytanlar bağlanır. Çağırış edir bizə. Bizə xəbər verir ki, Ramazan ayında şeytanlar bağlanır, şeytanlar zəncirlənir. Həmçinin Ramazan ayı bizə xəbər verir ki, kim bu ay yetişərsə və bu ayda bağışlanmazsa zəlil olar. Həmçinin Ramazan ayı bizə xəbər verir ki, kim orucu tutarsa, kim Ramazan orucunu tutarsa bağışlanar. Və Ramazan ayı bizə xəbər verir ki, kim Ramazanı qiyamla keçirdərsə bağışlanar. Həmçinin Ramazan ayı xeyir əhlini xeyirə çağırır. Xeyir istəyəni xeyirə çağırır. Zikr Rasulullah sallallahu aleyhi və sələm buyurur, Ramazanın ilk günündən axırıncı günə qədər bir mələk səslənir ki, Yə bəğiyəl xeyir əqbil, ey xeyir istəyən, buyur et xeyrini, yəni xeyirə tələs. Həmçinin, qardaşlar, Ramazan ayı bizə şərdən çəkinməyə çağırır. Zikr Rasulullah sallallahu aleyhi və sələm buyurur ki, carısı deyər ki, Yə bəğiyə şər əqsir, ey şər edən insan, ey günahkar edən insan, bəsdir artıq, kifayətdir, tövbə et, Allaha dön. Həmçinin Ramazan ayı çağırır ki, mən cünnəyəm, cünnəyəni qalayam. Ramazan ayı bir qaladır, insanı cəhənnəm odundan qoruyan bir qaladır. Həmçinin Ramazan ayı bir çağırış da var ki, buyurulur ki, Ramazan ayında 2 fərhətəm var. Yəni, Ramazanda 2 sevinc var. Biri iftar edən şəxs etdiyi anda, biri də Allahla görüşəndə. Yəni, kim borcu tutarsa, onun 2 sevincli anı olacaqdır. Həmçinin, əziz qardaşlar, Ramazan ayı çağırır ki, bu ayda tutulan oruca görə Allah Azza və Cəllə bu ayı özünə nisbət eləyib. Onun mükafatını yalnız Allah Azza və Cəllə verəcək. Yəni, gördüyünüz kimi, əziz qardaşlarım, bu ayda
nə qədər çağırışlar var. Nə qədər Allah Azze ve Celle bizlər üçün fürsətlər verib ki, bu ayda bağışlanaq. Yəni, bu ayda bağışlanmaq üçün heç bir maniyə yoxdur. Bütün qapılar açıqdır ki, tək ki sən bağışlanasan. Tək ki sən Allaha qayıdasan. Ola bilər ki, biz gələn il bu aya yetişməyək, bu aya çıxmayaq. Ola bilər, hər kəsin ölümü anadan ona gələ bilər. Ona görə, əziz qardaşlar, bu günlərdən istifadə etməliyik, bu fürsətlərdən istifadə etməliyik. Bir daha bu günə yetişə bilmək, ola bilsin ki, yetişə bilməyək. Və qəbir əhli Ramazanın bir günün istəyir. İstəyir ki, Ramazanın bir günündə olsun. Çünki bilir ki, Ramazanın bir günündə bir gün ibadətlə keçirmək, Ramazanın bir günündə Allah'a ixlasla ibadət eləmək, xeyir əməl etmək, Allah yanında nə qədər böyük bir mükafatdır, böyük bir yəni, şərəfdir. Yəni, Ramazanın bir günü istəyər ölürlər. Və bizlərə bu fürsət verilib, bizlər bu dünyadayıq, bu fürsətlərdən istifadə etməliyik. Ramazan, əlhəmdülillah, Ramazana yetişən kimi Allah Azze və Celle bizim qəlbimizi açır. Salih əməlləri etməkdə usanmırıq. Hər gün əlhəmdülillah oruç tuturuq. Hər gün gecə namazlarına qalxırıq. Hər gün bacardığımız qədər malımızdan xərcləyirik. Hər gün cəmaat oluruq. Yəni, bunu biz ola bilirik. Ola bilirik. Yəni, Ramazan ayı, Ramazan ayı. Bizlərə halallardan çəkinməyi öyrədir. Yəni, biz halallardan çəkinə bilirik. Hansı ki, bu bizim zəruri yaşayışımızdır. Biz sudan çəkinirik, yeməkdən çəkinirik və digər tələbatlarımızdan çəkinirik. Hansı ki, Allah Azze və Celle bizlərə bunları halal etmişdir. Biz halallardan çəkinə biliriksə, halallar hansı ki, zəruri həyatı şeylər, yeməklər, içməklər, bundan çəkiniriksə, haramlardan niyə çəkinməyək? Halallardan çəkinirsənsə, haramlardan da çəkinə bilərsən. Məsələn, nə qədər insan vardır ki, haramlar edirlər. Məsələn, siqaret çəkirlər və siqaretə aldəsi olublar. Siqareti tərk edə bilmirlər. Deyir ki, bacarmıram nəfsimlə, gücüm çatmır siqareti tərk edəməyə. Halbuki, suyu tərk edib. Baxın, səhərdən axşama qədər su içmir. Səhərdən axşama kimi yemək yemir. Ramazan ayı həmçinin də, əziz qardaşlar, qeybətdən insanı çəkindirir. Ramazan da kimsə qeybət eləyəndə sıxılırsan. Kimsə gəlib sənin yanında kim nəsə danışırsa, istər-istəməz sənə sıxıntı gəlir. Yəni, yanında kimsə günah elədiyini bilirsən. Bilirsən ki, günah elir, filan kəsin, arxasızə danışır. Amma Ramazandan sonra onun qeybəti sənə şirin gələ bilər, qulaq asmaq istəyə bilərsən. Amma Ramazanda qulaq asmaq istəmirsən. Yəni, Ramazanda həqiqətən də insanın qəlbi açıq olur. İstəmir ki, Ramazanda qeybət eşitsin. İstəyir ki, orucun Allah Azze və Celle hər gün sağlam, səlim göndərsin. Heç bir qüsuru olmasın o orucunda. Bax, qardaşlar, var siyam, bir də var soğum. Siyam nə deyir? Siyam özünü yeməkdən və içməkdən qorumaqdır. Yəni, bətnini yeməkdən və içməkdən qorumaqdır. Bu siyamdır. Necə ki, Allah Azze və Celle buyurur, Qutib aleykumu siyam. Sizə siyam vacib edildi. Burada siyamda qəsd olunan nədir? İnsan öz belə deyək ki, bətnini yeməkdən və içməkdən qorumasıdır. Savum isə insan üzvlərlə oruç tutur. Üzvlərin günahlardan qoruyur. Dilin günahdan qoruyur, gözün günahdan qoruyur, qulağın günahdan qoruyur, əllərin günahdan qoruyur, ayaqların günahdan qoruyur və bütün üzvlərlə oruç tutur. Ona görə müsəlman, bu bizdən Allah Azze və Cəllənin bu orucda olan belə deyək, o hikməti ki var, o hikməti bizdən Allah Azze və Cəllə istəyir. Orucda o nəticə var, o nəticəni Allah Azze və Cəllə bizdən istəyir. Allah Azze və Cəllə istəyir ki, bizi bağışlasın. Allah Azze və Cəllə istəyir ki, bizlər orucu haqqı ilə yerinə yetirək, bu ibadəti haqqı ilə yerinə yetirək ki, bağışlanaq. Və bunu biz əlhəmdülillah edə bilərik. Və bunun biz öhdəsindən gələ bilərik. Bax, Allah Azze və Cəllə hər gün, axşam vaxtı, məğrib vaxtı, yüzlərlə, on minlərlə, milyonlarla qulların cəhənnəmdən azad eləyir. Niyə azad eləyir? Hər gün azad eləyir özdə. Düz qiyamətin axırına qədər. Niyə azad eləyir? Çünki elə qullar var ki, Ramazan başlayandan o qədər xeyir işlərdə tələsirlər ki, o qədər xeyir əməllər edirlər ki, artıq Allahın razılığını qazanırlar. Allah Azze və Celle həmin gün onu cəhənnəmdən xilas edir.
bir yazın bu qulunu cəhənnəmdən azad elədi. Və hər gün bu davam eləyir. Ramazana elə gözəl niyyətlə daxil olub, günahlarına tövbə eləyib, səmimi qəlbdən Allaha dönüb, Allah Azza və Cəllə onu həmin günü deyib ki, bu qulumu cəhənnəmlik yazmayın. Bağışlayıram bu qulumu. Əbədi cənnətə girəcək. Yəni, azad edir Allah Azza və Cəllə cəhənnəmdən səni. Cəhənnəmdən azad olmaq istəmirsən, qardaş. Bu böyük dəhşətdən, peyğəmbərlərin qorxduğu cəhənnəmdən, salihlərin qorxduğu cəhənnəmdən özünü xilas eləmək istəmirsən. Bax, bu fürsətdir Ramazan ayı. Fürsətdir ki, cəhənnəmdən özünü qoruyasan. Yəni, Allah Azza və Cəllə ixlasla ibadət elə. Yəni, yorulma, usanma, güclü ol, qüvvətli ol. Bu ibadəti sevinclə yerinə yetir ki, Allah Azza və Cəllə axşam gün batanda, məğrib vaxtı səni cəhənnəmdən xilas eləyib, əbədi səni cənnətinə yazsın. Əbədi səndən razı olsun. Əbədi səni sevsin. Əbədi sənə rəhmət eləsin. Bir gün ixlasın, oruç tut. Bir gün Allah Azza və Cəllə səni cəhənnəmdən azad eləyəcək. Bunu hər birimiz istəyirik. Əziz qardaşlar, bu Ramazanda. Bu Ramazan bizə bir, belə deyək, mədrəsədir. Bizi bu Ramazan, yəni, haqqı öyrədir. Batildən uzaq olmağı öyrədir. Bu Ramazan bizim nəfsimizi qüvvətləndirir. Nəfsi istəklərimizi bu Ramazan vasitəsilə biz kəsirik. Və bu bizə çox şirin gəlir. İstəyirik ki, hətta bu ay bitməsin. Bu orucluq bitməsin. Çünki imanın şirinliyini dadırıq biraz. O imanın şirinliyini dadırdığımız üçün Ramazanın bitməsini istəmirik. Bu sevincin davam etməsini istəyirik. Çünki hər birimiz günahlardan uzaq oluruq. Boş-boş işlərdən uzaq oluruq. Vaxtımızı necə qoruyuruq, qardaşlar? Televizora baxmırıq, əlhəmdülillə. Telefonda boş-boş verilişlərə baxmırıq. Vaxtımızı boş-boş işlərlə keçirmirik. Keçirsə deyəcək, qardaş, israf edirsən, vaxtını israf edirsən deyirik. Necə vaxtımızı qoruyuruq? Necə dilimizi qoruyuruq? Necə gözümüzü qoruyuruq? Necə ibadətlərimizi qoruyuruq? Vaxtı-vaxtında namazlarımızı qılırıq. Sünnələri necə qılırıq, qardaş? Əvvəl sünnələri laqeyd yanaşırdıq. Zöhrün sünnəsinin və digər namazların sünnəsinə laqeyd yanaşırdıq. Axşam bəlkə namaz qılmırdıq, gecə namazı qılmırdıq. İndi necə yanaşırsan, gecə namazını qılmasan, utanc hiss eləyərsən özündə. Utanarsan ki, mən gecə namaz qılmadım. Qardaşlar, görün Allah Azza və Cəllə necə bizim qəlbimizi açıb, necə biz əlhəmdlə o tənbəlliklərin başını atmışıq Ramazanda, ibadətləri gözəl şəkildə yerinə yetiririk. Allah həmd olsun, bu müvəffəqiyyətdir, qardaşlar. Yəni, bağışlanmaq istəyiriksə, əziz qardaşlarım, bağışlanmaq istəyiriksə, özümüzə qayıdaq yenə də. Yenə də düşünək, bu fürsətdir, ola bilsin ki, gələn bu ilə çıxa bilmədin və peşman olmayasan deyə bu aydan istifadə et. Bu aydan ona görə istifadə et ki, bağışlanasan. Və Ramazan ayı haqqında təkrar-təkrar ayətləri, hədisləri insanlara çatdırın. Çatdırın, qoy insanlar bu ayın əzəmətini bilsinlər, şərəfini bilsinlər, fəzilətini bilsinlər, bu ayda olan mükafatı bilsinlər, usanmayın Ramazan haqqında hədisləri eşitməkdən, ayətləri eşitməkdən, sələflərin sözünü eşitməkdən. Hərəsində bir ibrət var. Yəni, hər kəs həmin hədisi söyləyə bilər, ayəni söyləyə bilər, amma hərəsində Allah Azza və Cəllə bir hikmət qoyub, bir fayda qoyub, bir nəticə qoyub. Yəni, bu haqda olan fəzilətləri insanlara çatdırın. Ramazan ayı bizə səbri necə öyrədir? Necə biz səbirli oluruq? Qışqırmaq istəyirik evdə, uşaqların üstünə və yaxud kiminsə üstünə evdə əsəbləşir, qışqırmaq istəyirik, özümüzü saxlayırıq, qışqırmırıq. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm qadağan eləyib qışqırmağı, bağırmağı, cahillik etməyi. Biz sözlər danışmaq istəmirik, kiminsə xətrinə dəymək istəmirik, kiminləsə mübahisə etmək istəmirik. Hamısından necə qaçırıq biz, qardaşlar? Oruc bizi necə qoruyur bunların hamısından? Hamısından qaçırıq. İstəmirik ki, kimləsə mübahisə edək, kimləsə dalaşaq, kimlə sözümüz çəp gəlsin. Bütün, belə deyək, şəriətin bəyənmədiyi bütün işlərdən qaçırıq. Özümüz bilmədən qaçırıq, bəhzən. Oruc bizə kömək eləyir, yardım eləyir ki, bu fitnələrdən uzaq olaq. Bu haram şeylərdən uzaq olaq. Qəlbimiz açılır və həqiqətən də bu salih əməllərlə biz cənnətə yaxınlaşırıq. Allaha yaxınlaşırıq. Salih əməlləri etməyə, əlhəmdülillə, vərdiş etmiş oluruq. Ramazandan sonra da davamlı şəkildə bunu etməyə Allah Azza və Cəllə bizə müvəffəq eləyə bilər. Allah Azza və Cəllə Ramazanı elə bir vaxta təyin edib ki,
Bu Ramazan ayın həqiqi şəkildə, gözəl şəkildə ibadətlə keçirsən, digər Ramazana qədər sən rahat olacaqsan. Digər Ramazana qədər qəlbin rahat olacaq, dilin, gözün, bütün üzvlərin rahat olacaq. Elə bir vaxta təyin edib Allah Azza ve Celle Ramazanı. Yəni Ramazan ayı sənə bəs edəcək növbəti Ramazana çatmağa qədər. Gücün, qüvvətin olacaq. Buna görə də Allah Azza ve Celle həmd olsun ki, bizə Ramazanı hər il nəsib eləyir. Bizə bir il Ramazan nəsib eləyib, 3 il, 4 il Ramazan nəsib eləməsə və yaxud Ramazanı hər 5 ildən bir Allah Azza ve Celle bizə təyin etsəydi, biz o birisi Ramazanda bəlkə də mürtəd olaraq daxil olardıq. Dinsiz olaraq daxil olardıq. Bizlərin bəziləri indi Ramazana özümüzü gücündən tullamışıq. Və belə deyək də, meydimizi Ramazana tullamışıq. Nə gündə idik? Tullamışıq özümüzü Ramazana ki, biraz özümüzə gələk. Məhv olmuşduq. İmanımız həqiqətən zəifləmişdi. Allah Azza ve Celle həmd olsun ki, bu Ramazan ayın hər bir bizə nəsib eləyir. Nə qədər zəif olsaq da, yenə də Ramazan gəlir, əlhəmdülillah, günahlarımızın bağışlanmasına səbəb olur. Meyit kimi də olsa Ramazana yəni daxil olur, Allah həmd olsun. Allah Azza ve Celle bizə güc verir, qüvvət verir, bu ayları əlhəmdülillah ibadətlə keçirdirir. Bu nemətlərə görə Allah Azza ve Celle həmd olsun. Əziz qardaşlarım, bu fürsətdən istifadə edin. Allah Azza ve Celle bizə şifalarını etsin. Sübhanakallahumma bihamdik, əşhədü ən la ilaha illə əntə, əstəğfiruka və etubu ilayk.